lar. Bu günləri biz ədədi silsələlər və həndəsi silsələlər dərsin dən geridə qalan misallar, yəni ədədi ardıcıllıqlar dərsin dən geridə qalan misalların həllinə baxacağıq. 77-ci misalda deyilir ki, B1 B2 və B3 hasili 125 olarsa B2-ni tapın. B1 ilə B3-ün hasili B2-nin kvadratına bərabərdir. Deməli B2-nin kvadratını yerinə yazsam, B2-ni saxlasam, B2-nin kubu 125-ə bərabərdir və buradan da B2-nin 5-ə bərabər olduğunu tapıram. 111-ci misalda deyilir ki, 1-ci və 7-ci həddin A1 yəni ilk 7 həddin cəmi 35-ə bərabər olarsa, sizsən 4-cü həddini tapın. 7-dəddin düsturu a1 + a7 / 2 * 7 şəklində yazılır. 35-ə bərabər edirəm. Aydin məsələdir ki, bunların cəminin yarısı a4-ə bərabərdir. A4-ün 7-yə hasilə 35dirsə, a4-ün özü 5-ə bərabərdir. 118-ci misalda cəm verilib və bu cəmin tapılmasını istəyir. Gördüyünüz kimi bu sonsuz həndəsi silsilədir. B1 16, B2 8dirsə, qünü tapdıqda 816-ya bölərəm 1/2 edər. Sonsuz alınan həndəsi silsilənin düsturu S = B1 bölünsün 1 - q düsturu ilə tapılır. B1-in yerinə 16, q-nun yerinə 1/2 yatsam cavab edir 32. 121-ci misalda ardıcıllığın ən kiçik həddini istəyir. An deməli ədədi art Ardı, məsələ artıcılığı bu artıcılığın düsturu 19 = 5.8 - n kvadratı şəklindədir. n natural ədəddir. Yəni n yerinə mən ə, bu ifadənin ən kiçik qiyməti biz bilirik ki 5.8 olduqda olar. Lakin n 5.8 olmur çünki natural ədəd 5.8 deyil. Onda 5.8 hansı ədədlərin arasında yerləşir? 5 ilə 6 bir dəfəni yerinə 5, bir dəfə də 6 qoyaram. 5 qoyduqda elədirsə 0.8-in e, kvadratının 19 üzərinə gələndə 19.64. 6 qoyduqda isə -0.2-nin kvadratının 0.419-un üzərinə gələndə ilə 19.4. Kiçiyini istədiyinə görə cavab edir 19.4. 123-cü misalda deyilir ki, AN e, ədədi silsləsində 5-nə 9-cu hədlərin cəmi 36 və 4-cü hədd 9 olarsa silslə fərqini tapın. Deməli yazsaq, sistem şəklində A5-in yerinə A4^D, A9-un yerinə A4^5D yazaram. Bərabər də 36 edərəm. Burada 2 dənə A4 = 6 dənə D = də 36 olur. A4-ün 9 olmağını burada nəzərə alsam, 2*9=18. 36-dan -um, 18, 36 18 çıxandır, 18 edir. 18-i də 6-ya böləndə cavab edir 3. 125-ci misalda deyilir ki, ardıcıllığın ilk n həddinin cəmi bu düsturla bu ardıcıllıqla tapılır və 192-yə bərabər olan həddin nömrəsini tapın. Mən demişdim ki, sizə ardıcıllıqda Sn düsturu ilə verəndə hansısa bir n-ci həddi istəyəndə bunun düsturu Sn - Sn - 1 düsturu ilə istifadə edilir. E, n-in yerinə yazıram 4n-1, Sn-1-in də yerinə yazıram, burdakı n-in yerinə m-1 yazıram və ardıcıllıq çıxıram. Ardıcıllıq çıxanda birliklər islək gedir. Bu iki ifadədə qüvvəti kiçik olan mütərizə xaricinə çıxır yəni 4n - 1 burada qalır 4 burada qalır 1 4-nə də 1-in fərqi 3-ə bərabərdir 3 dənə 4n -dən - 1 192-dirsə 4n - 1 64-dür və buradan da n-in 4 olduğu alınır 129-cu misalda 25-dən başlayaraq neçə ardıcıllı natural ədədin cəmi 196-ya bərabərdir Birinci həddimiz 25-dir. Ardıcıllıq dediyinə görə bu ədədi silsilə təşkil edir və ardıcıllıq olduğu üçün də hər bir ədəd özündən qabağındakından 1 vahid böyükdür və sonuncu, yəni cəm 196-ya bərabərdir. E, məndə an yoxdur. Ona görə mənə sərf edən, yəni mənə lazım olan düstur 2a1 + n - 1 / d / 2 * n düsturudur. Əsinin yerinə 196 yazaram. 2a1-in yerinə 25 yazsam, 25-in 2-yə hasili 50 edir. D-miz 1 olduğuna görə yazılmır. N-x1 qaldı yerində. Bu n də surətə qalxanda ümumi olaraq surətə vurulur. 2-də saxladım yerində. Təlliyi həll etdikdə İkini 196-ya vursam edər 392. Bunu da 49n + n şəklində yazıb kvadrat tənliyi həll etsəm n-in 56 və -56 və 7 olduğunu alaram. n-imiz natural olduğuna görə mənfi götürülmür, yerdə qalır 7. 131-ci misalda deyilir ki, ümumi həddi bu olan ayın artdılıq artdılığında neçə həddi tam ədəddir bu e, deməli məxrəci e, və surəti ayrı-ayrılıqda iki yerə bölsəm 3/n bölünsün n və 8/n alaram 3n nə böyükdə 3 edir 8/n qalır Bizə deyilir ki, ardıcıllığın neçə həddi tam ədəddir? Tam olması üçün bu tamdırsa, bu da tam olmalıdır. Bu ifadənin tam olması üçün n 1 2 1 2 4 və 8 olmalıdır və -1, -2, 4, -4, -8 ona görə götürmürəm ki, bu n, bu n eyni şeydir və natural ədəd olmalıdır n. Ona görə cavab olur 4. Ardıcıllığın 4 həddində bu ifadəmiz olur tam ədəd. Ədədi silsiləni təşkil edən üç natural ədədin ikisi, birincisindən ikincisi birincisinə 3 vahid böyükdür. Belə silsələlərin sayını tapın. Həndəsi silsilə təşkil edirsə, birincisi ikincisinə 3 vahid böyükdürsə, b1-in yerinə b1, b1 b2-nin yerinə isə b1 üssə 3 yazaram, çünki ikinci e, e, silsilə üç natural ədəddən ikincisi birincisinin 3 vahid böyükdür və b1^3 qalır yerində. Biz həndəsə silsilərin düsturunu biliriksiz. B1^3-ün kvadratı B1 ilə B3-ün kvadratının hasilinə bərabərdir. Yaxud da B1^3 kök altında bir-birinə B1 B1-ün hasilinə bərabərdir. Hər iki tərəfi kvadratata yüksəldəndə bu olur B1-in kvadratı 2B1^2 + 9. Bu da edir B1 və B3. B3-ü tapanda bu tərəfi B1-ə bölürəm. Baçaqçı misaldakı həcmdir. Bunu da B1-ə böləndə ayrı-ayrılıqda yazıram. B1-in kvadratı bölək B, 1 2 B1 bölək B1, 9 bölək B1. B1-in kvadratını B1-ə böləndə B1 edir, 2 B1-i B1-ə böləndə 2 edir, 9 bölək B1. Bizə deyilir ki, həndəsə silsiləni təhsil edən üç natural ədəd. Natural olduğuna görə B1 naturaldır. Natural ədədin 2 ilə cəmi də naturaldır. Deməli bu kəsrl ifadəsi də natural olmalıdır ki, cəm olsun natural. 9 bölə B1-in də natural olması üçün B1 ya 3 ya 1 ya da 9 olmalıdır və deməli 3 qiymətində B1-in 3 yəni sayını desəm 3 ədəd oldu 3 ədəd. Olanda B1 bu 3 ədədlərdən birində olanda bu ifadənin e, deməli mənası olur natural ədəd olur. 139-cu misalda deyilir ki, ayın ədədləri silsiləsində e, S17 34 olarsa A4, A A10 və A13-ü tapın. Ə məlum məsələdir ki, iç e, S17 düsturu, bu düsturla tapılır və burdan da A1 ilə A7-nin cəmi 4-ə bərabərdir. A1 ilə A17-də A9-un yarısı olduğuna görə, A9 da 2-yə bərabər olur. Bizdən bu ifadəni istəyir. A4-ü yazıram A9 = 5-dir. A10-nu yazıram A9 üstə görək D. A13-ü yazıram A9 üstə görək 4-dür. Fikir vermək lazımdır ki, bunun indeksinlə bunun əmsalının cəmi bərabər olsun. Burda 13. Görürsüz 9la 4-ün cəmi 13, 9la 1-in cəmi 10, 9la da 5-in fərqi 4-ə bərabərdir. Sadələşdirsən -5-dən üstünə d 4d gələndə 0 edir və burda 3d qalır. 3a9 qalır. A9-umuz 2 olduğuna görə aparı ifadədə yerinə yazsan cavab edər 6. 141-ci misalda deyilir ki, ədədi silsilənin fərqi 6-ya bərabərdir və 16-cı həddin 30%-ni təhkil edir. Silsilənin 1-ci həddini tap d = 6-dır və 16-ncı həddin 30%-ni təşkil edirsə 6-nın 30-a nisbətinin 100-ə hasili verir a16. 16-ncı hədd 20-dir. 16-ncı hədd düsturu a16 = a1 * 5-dir, yəni a16 = a1. Buradan 16-nın yerinə 20, d-nin yerinə 6 yazsam a1-in mənfi 70 olduğunu alaram. 42-ci misalda deyir ki, ədədin silsən 7-ci hədə 21-ə, ilk 7 hədinin cəmi 105-ə bərabərdirsə, bu silsilənin birinci həddini və silsilə fərqini tapın. S7 düsturu a1+a7/2*7-dəndir. Verilənləri nəzərə alsam, a1-in 9 olduğunu tapıram. Daha sonra a7 düsturu a1*n-1d-dir və a7-nin yerinə 21 yazsam, a1-in yerinə 9 yazsam, n-in yerinə 7 yazsam, d 6-dır. Burdan da d-nin 2 olduğunu tapıram. Cavab 9 və 2. 143-cü misalda deyilir ki, müəyyən həcmli kolbaya salılmış bir bakteriya 1 saniyədən sonra 2 bakteriyaya parçalanır və yerinə yenidən yaranan bakteriyalar da hər biri 1 bir saniyədən sonra 2 bakteriyaya parçalanır və s. Nəticədə bütün kolba 28 saniyə ərzində bakteriyalarla dolur. Əvvəlcə kolbaya 8 bakteriya salınsaydı neçə saniyə dolardı? Aydin məsələdir ki, 128 saniyə dolubsa, 8 bakteriyaya qədər 3 saniyə keçir. Çünki hər bakteriya 2 yerə bölünürsə, 1 saniyədə 2 bakteriya, 2 saniyədə 4 bakteriya, 3 saniyədə isə 8 bakteriya olacaqdır. Yəni bu 3 o deməkdir ki, 3 saniyədə 8 bakteriya yaranacaqdır. Biz artıq kolbaya 8 bakteriya salmışıq. Bu o deməkdir ki, biz 3 saniyə qabaqdaıq. Deməli 128-dən 3 çıxanda 125. Bizim kolbamız 125 saniyəyə dolacaq. İlk n həddin cəmi bu düstur ilə verilən həndəsənisə ikinci həddini tapın. İkinci həddi tapmaq üçün əvvəlcə S2-ni, daha sonra S1-i tapıb tərəf-tərəfə çıxdıqda iki yəni e, 3/2 eləyir həd ikinci həddir. Yəni a b işi. 149-da deyilir ki, ədədi silsilə 7, 10, 17-dir və 132-yə bərabər olan hədd varmı? Varsa neçənci hədddir? Deməli 132-yə bərabər olması üçün a1, a2, a3 və an n-in tapdığımız qiymət natural olmalıdır. Yox, natural ədəd tapmırıqsa, deməli belə bir həlli yoxdur. 132 = a1 ^ n - 1 d. D-nin daha doğrusu 132-dən 7-ni çıxıb d-yə bölsəm, cavab edir 26. 26 natural olduğu üçün bəli var. 154-cü misalda ədədi silsilənin ardıcıl hədləri olarsa, dəlir ki, x-ı tapın. Ardıcıldırsa ortadakı ikisinin cəminin yarısına bərabərdir və buradan da x-ın 2 olduğunu taparık. 158-ci misalda n, deməli 4, 13, 904 ədədi silsiləsinin hədlərinin sayını istəyir. 1-ci hədd 4-dür, 2-ci 13-dür və n-ci hədd 904-dür. Yəni n-incini bilmirik. 904 bərabərdir a1 üssəgələ n-1 d-yə. Bu düsturdan n-in 101 olduğunu tapdıq. 163-cü misalda bu cəmi istəyir. Misalə diqqət etsək, görərik ki bu 4-dən başqa hamısı eyni qədər, eyni dərəcə azalır. Yəni 2-də 1-ə vursam 4-də 1 elir, 8-də 1, 16-da 1 və s. Ona görə 4-ü saxlayıram, bu hissəni SN düsturu ilə hesablayıram. Və həndəsə silsilədir. Həndəsə silsilədə azalan həndəsə silsilədə b1-imiz 1/4-dür, çünümüz 1/2-dir. 1 - 1/2-dən də, -də, də SN-in bu bu buradan bu yana onun 1/2 olduğunu tapıram. 4 üssə gələ 1/2-dən də, də 4.5 alındı. 165-ci misalda 7-yə bölünəcək rəqəmli natural ədədlərin cəmini istəyir. 7-yə bölünən iki rəqəmli ədədlərdən ən kiçiyi 14, ən böyüyü isə 98-dir. A-ını tapaq lazımdır. A1-imiz 14-dür, D-imiz 7-dir. 7-yə bölünməsi. O demək ki, 7-yə 7 artır. Və A-nimiz 98-dir a_n 98dirsə mən a1^n-1d üstünə n 13 olduğunu tapıram. Deməli biz ilk 13 həddin cəmini tapacağıq. S13 = a1 * an/2 * 13d üsturundan 13-ün ilk 13 həddin cəminin 728 olduğunu tapdıq. Həlləsiz silsilədə b7 ilə b3 nisbəti 4-dür. b2 3 olarsa 1/4-dür, istəyir. Əgər b7-nin yerinə mən b3 vurulsun, q-nin üstü 4 yazsam, burada da üstünə 4-ün cəmi 7-ni verməlidir. b3-ə bölsəm, q-nin üstü 4-ün 4-ə bərabər olmağından q-nun kök62 olduğunu tapıram. Daha sonra b4 = b2 vurulsun. 2 kvadratı düsturundan b2-ni yerinə qoysam, q-ni də yerinə kök62 qoysam, kvadratı 2 edər, cavabın 6 olduğunu tapdım. Həndəsi silsilədə B4-nı B2-nin fərqi 24, B5-nə də B1-in fərqi 12 olarsa silsilə vurğunu istəyir. Deməli birinci sistemin birinci tənliyinə B2-ni, ikinci tənlikdə isə B1-i müvəqqəti xarizə çıxarıram. B2 B1-i q yazıram, B1-i saxlayıram. Burda olur Q-nun kvadratı - 1, burada da olur Q-nun kvadratı - 1. Tərəf-tərəfə bölsəm hamsı ixtisar gedəcək, Q-lər də, B-lər də, daha doğrusu Q qalacaq. 24 bölək 12-dən də Q-nun 2 olduğunu tapdım. 174-cü misalda deyilir ki, ədədi silsilədə a1 ilə a5-in cəmi 24, a2 ilə a3-ün hasili isə 60 olarsa silsilə fərqini tapın. a1 ilə a5-in cəmi 24-dürsə və buradan adi məsələdir ki, a1 + a5 tən ortasında a3 olduğuna görə 2 dəfə a3-ün 24 olmağından a3-ün 12 olduğunu tapıram. Aparıb a2 * a3 = 60 da üçün yerinə Ə, deməli 12 yazsam a2-nin 5 olduğunu alaram. A3-n A2 ardıcıl hədlər olduğuna görə A3-dən A2-ni çıxsam elə d-ni verir. D-nin də 7 olduğunu tapdım. 30-dan 175-də deyilir ki, 30-dan böyük, 5-ə bölünən, bir də qalıqda 2 olan bütün ki rəqəmlərin ətredədlərinin cəmini tapın. 30-dan böyük beşə bölünən birinci ədəd 32-dir. Sonuncu ədəd 97-dir. Onda olar 97, 97 bərabərdir. Yəni neçənci ədəd olduğunu tapıram 97-nin. 97, -də. 97 -də bərabərdir. A1 = n - 1t. D-nin 5 olduğunu, A1-in 32 olduğunu nəzərə alsam, n-in 14 olduğunu tapdım. Yəni 30-dan böyük, 90-dan kiçik, iki rəqəmli natural ədədlərdən, yəni qalıq 5-ə bölündükdə qalıqdı 2 olan iki rəqəmli natural ədədlərin sayı 14 dənədir. S14-ü tapanda 32-nin üstünə 97 gəlib, a1-in üstünə a10 gəlib, bölüb 2-yə vurub n ədastrulundan 903 olduğunu aldım. 177-ci misalda ədədin silsilədə a4, a8, a2, a10, a12 və a16-nın 224-ə bərabər olduğundan S19-u istəyir. A4-nı A16-nı, A8-nı 12-nı birləşdirsəm, A4-nı 16 2A10-dur, A8-nı da A12 2A10-dur. 4A10-un 224-ə bərabər olmağından A-nın A10-un 56-ya bərabər olmağını aldım. S19-u istəyirsə, A1 A1^2 A19/2 * 19. Ayda məsələdir ki, bu A1^2 A19/2 A10-dur. A10 * A10 A19, A10-un da yerinə 56-nı yazsam, 19-a vursam 1064-ü alaram. 181-ci misalda ədədin silsilənin 1-ci həddi 2-ci həddi 3-cü həddləri isə uyğun olaraq 2 natural ədədin e, kvadratlarına bərabərdir. Ardıcıl natural ədədlərin kvadratlarına bərabərdir. Silsilənin fərqini istəyir. Birinci həddimiz 2-dir, ikinci həddimiz n-dir, üçüncü də n üstə qələk 1-in kvadratları uyğun olaraq. Onda olur birinci ilə üçüncüünün cəminin yarısı ikinciyə bərabərdir. Yəni birinci ilə ikincinin, üçüncüünün cəmi 2-yə n kvadratıdır və buradan da kvadrat tənlikdən n-in deməli 3 və -1 olduğunu alıram. Ayda məsələdə mənfini götürmürük, müsbəti götürürük çünki naturaldır n. En. n 3 olduğunu aldım. a1 2 olur, a3 a2 olur. 100 + 3 + 1 edir. 4 4-ün kvadratı 16, 8-ə kifayət olduğu üçün kvadratı 9. Fərqi deyir 7. 197-ci misalda ayın ardıcıllığının ədədi silsilədir və a21-nə a11-in fərqi ilə a5-nə a17-nin cəminin fərqinin cəmini istəyir. Məlum məsələdir ki, bu tip misalda heç bir rəqəm vermədiyinə görə cavab 0 olacaq və 0 necə olduğunu da izah eddik. A23 yazıram, A11 üssəgəl 12-dir. A11 qaldı. A5-i yazıram, A5, A17-ni də yazıram, A5 üssəgəl 12-dir. Qabağında çıxma olduğuna görə hər ikisi mənfi olur. A11-lər islak getdi, A5-lər islak getdi. 12-dəyləndə 12-də islak getdi, cavab etdi 0. 200-cü misalda deməli ədədi silsilənin birinci həddi mənfi 84.5, ikinci həddi mənfi 82-dir və mənfi 10-dan böyük mənfi ədədlərinin sayını istəyir. Əgər birinci həddimiz mənfi 84.5, ikinci həddimiz mənfi 82-dirsə, d-miz müsbət 2.5-dir. Mənfi istədiyinə görə 0-dan kiçik və ondan mənfi ondan böyük olmalıdır. Düstur da -84.5 / n - 1d, yəni a1 / n - 1d düsturundan. n-in həlli görsün tənliyi həll elədim. n-in e, müsbət 34.8-nə 30.8 30 arasında olduğunu alıram və buradan bu aralıqda olan natural ədədlərdən 31, 32, 33, 34-ün bu aralığa ödədiyini gördüm. E, say olaraq 4 ədəd oldu. Ərza hələ ki 200-ə qədər izah etdi. Digər bölməni isə bundan sonra yüklədim. Dərsdə görəcəksiniz. Diqqətiniz üçün çox sağ olun.